Azerbaycan'da koronavirüse 1428 yeni yoluxma faktı qeydə alınıb. 4255 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə 38 nəfər COVID-19-dan vəfat edib. Aktiv xəstə sayı 46238 nəfərə çatıb. Ölkədə son sutka ərzində 12507, hazırki dövrədə isə 2.141.798 test aparılıb. Ümumi ölənlərin sayı 2454 nəfərdir. Ümumi yoluxanların sayı 213192 nəfər. Ümumi sağalanların sayı 164500 nəfərdir.